Mənim 12 yaşlı oğlum kanalda çimərkən 2 nəfər 17-18 yaş arası şəxslər uşağı tutub zorlayıblar. Sonra da telefonla onun şəkillərini çəkiblər. Səbrabad rayon sakini Balaş Abbasov kanalımıza müraciət edərək bildirir ki, 2021-ci il iyun ayının sonlarında onun 12 yaşlı oğlu çayda çimərkən kənddə bir neçə nəfər uşaq tərəfindən təcavüzə məruz qalıb və onlar telefona çəkərək oğlunu şantaj edərək dəfələrlə təcavüz ediblər. Bununla yanaşı ümumilikdə 26 min manatdan artıq pul alıblar. Ata bununla bağlı Sabirabad rayon polis idarəsinə müraciət etdiyini, lakin heç bir tədbir görülmədiyini, heç bir şəxsin məsuliyyətə cəlb edilmədiyini və işin örtbasdır edildiyini deyil. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona yardım edilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. 2021-ci il iyun ayının axırında mənim 12 yaşlı oğlum kanalda çimərkən Ələmbəli kəndindən 3 nəfər 17-18 yaş arası şəxslər uşağı tutub zorlayıblar, sonra da telefonla onun şəkillərini çəkiblər və uşağı sosial şəbəkələrdə rüsva edici məlumatlar yayacaqları ilə hədələyərək pul istəyiblər. Uşaqdan bir neçə dəfə pul aldıqdan sonra həzədən uşağı yenə də çağırıblar pul gətirib, yenə də iki dəfə yenə də zorlayıblar uşağı dəfələrlə təxminən 20 dəfəyə yaxın 1500-2000 arası pul alıblar. Tam əmin olandan sonra, pul hesablanandan sonra 26.100 manat mənim oğlumdan pul alıblar. Bu işin üstündən 6 ay vaxt keçib, mən işi Sabirabad rayon polis şöbəsinə verdiyim gündən 6 ay vaxt keçib. Lakin heç bir şəxs tutulmayıb, heç bir nəticə yoxdur. Sabirabad rayonun polis şöbəsinin müstəntiqi işin şikayət etdiyimin ikinci günü mənə təzyiq göstərib ki, işi bağla, yoxsa sənin 12 yaşlı oğlu da 12 il həbs eləyəcəyim. Əgər işi bağlamasın, mən sənin doğulu onlarla bir yerdə həbs eləyəcəyim. Mən bütün prokurorluğa, Daxili İşlər Nazirliyinə, bu işlə məşğul olan orqanlarının hamısına müraciət etmişəm. Cinayət işi QA 152.1 ilə cinayət işi açılıb, lakin bu cinayət işi kağız üzərində olaraq qalıb. Uşaq dəfələrlə tibbi ekspertizadan keçib, ekspert təyin olunub, ekspertdə rəy verib ki, həqiqətən də bu hadisə olub, lakin müstəntiq əvvəlcədən kənd icra nümayəndəsi Rəsul Binəliyevin vasitəsilə məndən apardıqları pulu ona verdiyinə görə bu işi örtbasdır edir. Mən bütün bu işlə məşğul olan baş prokurorluğa, Daxili İşlər Nazirinə və digər orqanlara müraciət edirəm ki, bu işlə ciddi məşğul olsunlar. Bu işin altında böyük adamlar var. Xahiş edirəm onlar aşkarlanıb üzə çıxarılsın və bu cinayət işi açıqlansın.